İndi isə gəlin Node.js-in işlənmə prinsipi ilə tanış olaq. Node.js dediyimiz kimi Google V8 JavaScript engine üzərində qurulmuş server tərəfli tətbiqlər işlətmək üçün nəzərdə tutulmuş açıq mənbə, yəni open source icra mühiti, yəni runtime environment'dır. Başqa sözlə Node.js JavaScript kodunu brauzerdən kənarda birbaşa əməliyyat sistemində icra etməyə imkan verir. Event-driven hadisə yönümlü arxitektura, yəni plandır. Node.js-in əsas fəlsəfəsi event loop üzərində qurulmuşdur. Bu modeldə tətbiq bloklanmır, hər bir əməliyyat, məsələn, fayl oxuma, sorğu göndərmə, bir hadisə kimi qeydə alınır. Nəticə hazır olduqda callback və ya promise vasitəsilə geri qaytarılır. Node.js tək əsas axın, yəni single thread üzərində işləyir. Lakin I/O əməliyyatlarını disk, şəbəkə, bazı əməliyyatları bloklanmadan yerinə yetirilir. İndi burada bəzi sözlər aydın olmadı. Misal, event loop və yaxud da ki, single thread nədir? Gəlin bunlar haqqında biraz məlumatlı olaq. Google V8 nədir? Google V8 JavaScript kodunu oxuyub onu kompüterin başa düşəcəyi real maşın koduna çevirən mühərrikdir. Bəs server tərəfli tətbiq nədir? İnternetdə görünməyən, pərdə arxasında işləyən, məlumatları idarə edən, hesablamaları edən və istifadəçilərə cavab göndərən proqramdır. Bu isə backend adlanır. Bəs icra mühiti, yəni runtime environment nədir? Bir proqramın işləyə bilməsi üçün lazım olan şərait, mühit və alətlər toplusudur. Əməliyyat sistemi kompüterin içində hər şeyi idarə edən ana proqramdır. Kompüterdə bütün proqramlar, fayllar, cihazlar, yəni klaviatura, sistem, monitor, yaddaş və s. kimi avadanlıqların işləməsini idarə edən əsas sistemdir. Bizim bildiyimiz bir çox əməliyyat sistemləri Windows, MacOS, Linux, Android və iOS əməliyyat sistemlərini tanıyırıq. Gəlin bu üçü haqqında biraz məlumatlı olaq. Windows niyə var? Office proqramları Word, Excel, AutoCAD üçün daha uyğundur. Oyunlar üçün daha uyğundur. Çoxlu proqram dəstəyi vardır. İstifadəçi kütləsi böyükdür. Mağazalar, məktəblər, evlər üçün uyğundur. Bəs MacOS niyə var? Apple cihazları ilə ideal işləmək üçün dizayn, video montaj, musiqi kimi sahələr üçün optimallaşdırılıb, daha təhlükəsiz və stabildir. Şirkət yalnız öz cihazları üçün işlədir. Apple ekosisteminə uyğunlaşdırılıb. Bəs Linux niyə var? Açıq mənbədir, yəni open source, pulsuzdur. Serverlərdə ən sabit variantdır. Proqramçılar, developerlər, hakkerlər üçün superdir. Çox sürətlidir. Hər cür versiyası var. Ubuntu, Debian, Arch, Kali kimi versiyaları mövcuddur. Niyə event-driven deyilir bəs? Çünki proqramın axınını biz yox, hadisələr icra edir. Event loop nədir? Event loop hadisələrə nəzarət edən nəzarətçi mexanizmdir. Hadisə oldu mu? Oldusa hansı callback işləməlidir? Bu prosesi fasiləsiz təşkil edir. Event-driven modelin üstünlükləri asinxron işləyə bilir. Bir iş gedə-gedə başqa işlər də paralel davam edir. İndi misal, bizim kompüterimizdə hansısa bir proqram vardır və o kompüterin diskində saxlanılır. Misal, Chrome 500 MB fayllar diskdə saxlanılır. Proqram açanda RAM-a yüklənir. Yəni, Chrome-a klik etdiyim zaman Windows diskin içində Chrome-un fayllarını RAM-a köçürür. Və daha sonra CPU RAM-dakı məlumatla işləyir. CPU Chrome-u RAM-dan oxuyur, səhifələri göstərir, kodları icra edir. Chrome-u bağlayanda RAM boş qalmış olur. Yəni, Chrome-un RAM-da tutduğu yer azad olunur. Amma Chrome-un əsas faylları diskdə qalır, silinmir. Single thread-də nə deməkdir? Single thread Node.js tək bir icra axını thread üzərində işləyir. Serverdə bütün JavaScript kodu tək bir thread üzərində icra olunur. Bu o deməkdir ki, eyni anda yalnız bir kod parçası birbaşa işləyir. Amma bu tək thread bloklanmır, çünki Node.js asinxron əməliyyatlarla işləyir. Buradakı tək thread web serverdə minlərlə sorğu qəbul edə bilməz demək deyil.
Node.js, event loop və asinxron əməliyyatlar ilə eyni anda minlərlə sorğunu idarə edə bilir. Dediyimiz kimi Node.js single threaddir. JavaScript kodu tək bir thread üzərində icra olunur. Bu tək thread adətən main thread adlanır. Event loop istifadə olunur. Gələn hər request event loopa düşür. Əgər request sürətli əməliyyatdırsa, məsələn, sadəcə console log və ya bir dəyişən oxumaq, o dərhal icra olunur. Əgər request asinxron əməliyyat tələb edirsə, yəni fayl oxuma, database sorğusu, HTTP request, buna get, post, put və delete requestlər daxildir. Node.js onu non-blocking IO mexanizmi ilə arxa planda icra edir və thread dərhal digər requestlərlə məşğul olur. İndi bu şəkil üzərindəki əməliyyatları birazdan göstərmiş olacağım. Ancaq gəlin burada non-blocking IO nə deməkdir? Bu haqda məlumat toplayaq. IO əməliyyatları iki cürdür. Burada IO input output deməkdir. Yəni giriş-çıxış əməliyyatlarıdır. Burada disk oxuma, yazma, şəbəkə trafiki və s. kimi işləri koordinasiya edir. Və bu IO əməliyyatları iki cür olur. Bloklayan, blocking IO nədir? Əgər bir əməliyyat bloklayırsa, demək proqram həmin əməliyyatı bitirmədən sonraki əmrləri icra etmir. Misal tutaq ki, sən kompüterdə bir faylı açıb oxuyursan, fayl çox böyükdür və sən açmaq üçün enter basırsan. Kompüter faylı oxuyana qədər sən başqa iş görə bilmirsən. Məsələn, başqa proqram açmaq, yazmaq və s. Fayl oxunduqdan sonra sən nəticəni görə və digər əməliyyatlara keçə bilərsən. Non-blocking, yəni bloklanmayan IO nədir? Non-blocking IO-da əməliyyatlar asinxron şəkildə icra olunur. Yəni, bir əməliyyat başladıqda proqram dayanmır və növbəti əmrləri icra edir. Əməliyyat bitəndə bir callback, promise və ya event vasitəsilə nəticə əldə edilir. Misal, kompüterdə, məsələn, internetdən fayl yükləyirsən. Fayl yüklənir, amma sən eyni anda, eyni vaxtda brauzerdə başqa saytlar açsa, sənəd yaza və ya musiqi dinləyə bilirsən. Fayl yüklənməyi bitirdikdə sonra kompüter sənə xəbər verir və sən onu işlədə bilirsən. İndi isə gəlin şəkil üzərindəki əməliyyatlar necə icra olunur, bunu öyrənmiş olaq. JavaScript dediyimiz kimi bir threaddə işləyir, amma Node.js eyni anda çox şey çatdırır. Solda gördüyümüz client 1, client 2 və client n, bunlar brauzerlər, mobil applər və başqa serverlərdir. Yəni hamısı eyni anda Node.js serverə request göndərir. Yuxarı sol event queue növbə deməkdir. Yəni clientlardan gələn requestlər birbaşa işlənmir. Əvvəlcə bura düşür request 1, request 2 və request n. Daha sonra event loop single threaddir. O nə iş görür? Növbədən bir request götürür və baxır. Bu iş bloklayıcıdır ya yox. Event loop yalnız bir threaddə işləyir. JavaScript kodunu icra edən yeganə yerdir. Və burada non-blocking nədir? Burada əgər misal göndərdiyimiz request və yaxud da ki göndərdiyimiz əmr non-blocking işdirsə, misal sadə JavaScript koddursa, console.logdursa və ya yüngül log icdirsə, event loop özü icra edir, cavabı client'a göndərir, heç yerə ötürülmür, thread pull istifadə olunmur. Əgər blocking IO-dursa, yəni göndərdiyimiz request blocking IO-dursa, fayl oxuma, database sorğusu, crypto, zip, image kimi işlərdirsə, event loop deyir ki, bunu mən etmirəm və işi thread pull-a ötürür. Sağ yuxarı thread pull-dur. Burada T1, T2 və TM bunlar köməkçi threadlərdir. JavaScript işlətmirlər, ağır işi görürlər. Node.js pull-dan bir boş thread götürür, işi ona verir. Sağ tərəfdə database, yəni disk, thread database-ə sorğu atır, faylı oxuyur, cavabı alır. Bu vaxt event loop boşdur, başqa requestləri qəbul edir, server donmur. Və sonda iş bitəndə nə olur? Thread 1, misal T1 işi bitirir və hazırdır deyə event queue-yə
xəbər göndərir. Event loop növbədən bunu götürür. Callback promise kodunu özü icra edir. Cavabı klientə qaytarır. Yenə JavaScript yalnız main threaddə işləyir. Node.js haqqında məlumatı topladıq. İndi isə gəlin Node.js-i yükləməyə başlayaq.